Cinayət törədən şəxsin çəkə biləcəyi ən böyük cəza onun daxili məhkumluğudur. Bunun üçün isə səhvə yol verən insanda vicdan gərəkdir. Vicdan susanda insan təbiətin ən qorxunc varlığına çevrilir. Ağdaşın Güvənkənd sakini 19 yaşlı Nəbiyev Qafar sözün əsl mənasında vicdansızlığın qurbanıdır. Avtobusun onu vurması nəticəsində Qafar ömrünün ən gözəl çağında yataq əsrinə çevrilib. Onu bu hala salan və buna göz yuman şəxsin vicdanı isə nədənsə susur. Bir neçə ay sonra vətənə xidmət etmək üçün hərbi qulluğa yollanacaqdı. Amma indi ağır vəziyyətdə yataq xəstəsidir. İnsaf fazla gəlir köməkləsin. İndi qalıb burada, qardaş, heç bir güman imkanım yoxdur. Ağdaşın Güvənkənd kənd sakini Qafar Nəbiyev avqustun 8-də yas mərasiminə getmək üçün velosipedlə üz kəndlərindən başqa kəndə yollanıb. Bakı-Qazax yolunun Ağdaş rayonu ərazisindən keçən hissəsində, yolun 267-ci kilometrliyində onu İkarus markalı avtobus vurub. 20BR756 dövlət nömrə nişanlı avtobus piyadanı vurduqdan sonra olay yerindən qaçıb. Hadisə yerində olan şəxslərin köməyi ilə yaralı Ağdaş rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qafar Nəbiyevi vuran şəxs isə saat 20:30 radələrində Ağdaş rayon polis şöbəsinin əməkdaşları Gəncə şəhərinin giriş hissəsində saxlayıblar. Sürücü Məmmədov Fuad Fəxrəddin oğlu Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat şöbəsinin əməkdaşlarına təhvil verilib. Faktla bağlı Cinayət Məcəlləsinin 263.1-ci maddəsi ilə cinayət işi açılıb. Amma zərər çəkənin atası Cəfər Nəbiyev istintakın gedişindən narazıdır. O hesab edir ki, qəzanı törədən şəxs qeyri-obyektivlik səbəbindən məsuliyyətə cəlb edilməyib. Yəni, bu hadisə olub avqustayın 8-də. Şofir hadisə yerinə vurub qaçıb. 102 məlumat verilənən sonra Ağdaşın polisçiləri gedib şofiri Gəncən girəcəyində tutublar. Veriblər Zazalı postuna təslim. Zazalı postundan ona müstəntiq göndəriblər, yəni Ceyhun adlı şəxsdir, qrajinal formada gəldi, balinsədə izahat aldı bu adamla. Üç dəfə izahat aldı. Dedim, qardaş, mənə dedi ki, sadəcə bu adam nə qarmaysın, şofer tuturmaq ürəyində var, yoxdur. Dedim, heç onun da balası var. Sadəcə gəlsin uşağı, xəsarət getirib, köməkliyə eləsin, artıq uşağıma gücüm çatmır baxmağa. Cinayət işinin təhqiqatını aparan Baş Dövlət Yol Polisi İdarəsinin müstəntiqi Ceyhun Axındovun obyektivliyindən narazı olan Cəfər Nəbiyev məsələ ilə bağlı Ağdaş rayon prokurorluğuna, Baş Dövlət Yol Polisi İdarəsinə və Ombudsmana məktubla müraciət edib. Ona gələn cavab məktublarında isə bildirilib ki, hələ işin istintaqı gedir. Cəfər Nəbiyev iddia edir ki, Ceyhun Axındov işin üstünü ört-basdır etmək üçün ona 1000 Amerika Birləşmiş Ştatları dolları pul təklif edib. Zərər çəkən şəxsin iddialarına Baş Dövlət Yol Polisi İdarəsinin müstəntiqi Ceyhun Axındovun münasibətini öyrənmək üçün onunla telefon əlaqəsi yaratdıq. Vətəndaş Nəbiyev Cəfərin şikayət əsasında sizinlə əlaqə saxlayırıq. Deməli, bu şəxsin oğlunu avqustun 8-də avtomobil vurub hadisə yerindən qaçıb və 3 aydır istintaq gedir. Bu sürücü hələ ki məsuliyyətə cəlb edilməyib. Bununla bağlı nə deyə bilərsiniz? Bir maşından şübhələniyiz, özür ekspertizə də təsdiqini tapmıyız. Burada yəni, konkret göstərilir ki, bu Nazirlikdən gələn məktubda göstərilir ki, 20BR7... Nazirlikdən gələn o birinci hadisə kitabında qeydiyyəti alınmış ki, onun barəsində ekarus. Ekarusda gətirdilər, yoxladılar. Ekspertizə günah vermədi ki, ona o deyil, həmən maşındır. İndi ona görə hələ o maşının iş... Hələ tapılmayıb. O, yəni bu məktubda qeyd olunan İkarus deyil də bura. Bəli, onun avtobus çıxmadı. Tam avtobus çıxmadı. Rəsmi qaydada yazıb vermişik. Bu iş barəsində də cinayət işi qaldırdım. Meksika prokurorluğuna da dərz olmuşdur. Bakı şəhərində, Bakı şəhərində yol polis tərəfində istintaq gedir. İndi elə işlər olur ki, trasda tapılmayar, yəni bir müddət axtarılır. Elə ölüm də var ki, hələ bağlı tapılmayar. Və tapılmırsa mənim 1000 dollar niyə pul verirdin sən? Alo. Deyirəm, tapılmırsa mənim 1000 dollar pul niyə təşkil verirdin sən? Ha? Sən mənə qulaq as, şantaya keçmişsən də sən. Mən sənin bunun olub deməsinin üstəsində düşəm. Sən müstəntiq
sən onu əldə yaxşı başqa müzəlliçə baxsın. Kim baxsın? Kim baxacaq mənim işimə davucu? Artıq 3 aydır. Kim baxmalıdır? 2 aydan artıq müzəlliçə... Bizdən də bax, başımı xarab elədin sən mənim. Vəziyyətin qəlizləşdiyi gün kimi aydındır. Bundan ən çox əziyyət çəkən isə sağlamlığını itirən 19 yaşlı gəncdir. Artıq 3 aydır bədəninin böyük bir hissəsi alçı içərisində olan Qafar Nəbiyev tezliklə sağlamlığına qovuşub hərbi xidmətə getmək arzusundadır. Ümid edək ki, ədalət tezliklə öz yerini tapacaq. Vətəninə xidmət etmək istəyən bu gəncin çağırışı onu yatağa məhkum edən vicdanı susmuş şəxslərə bir sillə olacaq. Nicat Xudatov, Ramin Ələsgərov, LTV Ağdaş.